Mafiya dövlətində olaylar bitmir. Deputat Elnur Allahverdiyevin, hansı ki bu deputat Yeni Azərbaycan Partiyasının üzvüdür və 2020-ci ildə deputat qayrılıbdı. Eləcə də Leyla Əliyevanın çox yaxını və Sloveniyada olan biznesini genişləndirən menecer olubdur. Bacısının evindən 300 min manat pul çıxıbdı. Pul isə öldürülən iş adamı Camran Bəkirova aid olub. Belə ki, deputatın dayısı Mustafa Zeynalov və yaxın qohumu Namik Əliyev iş adamı Camran Bəkirovu öldürərək ona aid olan 300 min manatı ələ keçiribdir. Daha sonra əldə olunan pul deputatın bacısının evində gizlədilibdi. Hadisədən sonra cinayət işi açılıbdı. Hadisə 6 aprel tarixində baş veribdir. Daxili İşlər Nazirliyi açıqlama verib, bildirib ki, hadisə Bakı şəhəri, Sabonçu rayonu, Nardaran qəsəbəsi arasında baş verib və iş adamını Mustafa Zeynalov və Namiq Əliyev küt alətlə vurub ona xəsarət yetiriblər və öldürüblər. Daha sonra Meydi Ləhic bağları arasındakı su quyusuna atıb gizlədəblər. Cinayətin üstünü açan elə mərhumun ailəsi olub və qızı Elnara Bəkirova bu məsələni baş prokurorluqda qaldırıb baxmayaraq ki, Baş Prokurorluq və Daxili İşlər Nazirliyi də e, bu məsələni örtbasdır etməyə ilk öncə çalışsa da, Elnara Bəkirovu işi söhbəti qabartmış, e, Elnara Bəkirova da e, əslində öz çevrəsində tanınan bir şəxsdir, sıradan kəsib e, bir adam olmadığı üçün o e, bir incəsənət qalereyasının rəhbəridir. Ona görə də Daxili İşlər Nazirliyi deputatın yaxın qohumları olsa da, onları həbs etməyə məcbur olubdur. Xahiş edirəm bu videonu bəyənin, paylaşın ki, daha çox insan izləsin. Həm Azərbaycandakı yap cinayətkar rejiminin üzvlərini, bandasını hər kəs tanıсын. Həmçinin də ki, bu məlumatı deputat Elnur Allahverdiyev Azərbaycanla yayımlanan saytlardan pulla və yaftə hədəqorxu ilə sildirməyə müvəffəq olubdur. Azad Söz kanalı isə sizdən gizlədilən həqiqətləri sizə çatdıran kanaldır. Biz pula satılmırıq. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.